Selam dostlar. Hayli müddətiydi prognoz vermirdim. Olmuş prognozlarını göstərirdim. Qabağıma bu video çıxdı və bir şey yadıma düşdü. Bəzi insanlar mənə sual verirlər ki, bəzi yerlərdə. Bəs sən demişdin ki, 45-ci gündə müharibə güya Ukraynanın, Rusiyanın qutaracağı. Onu mən yox, Moskvada oturan zərəfini 24 gündən sonra qutaracağı demişdi. Kimlərsə 45 gündən müharibə qutaracağı başlığı qoyaraq nələrsə paylaşırsa, hansısa kanallar, o mənlik bir problem deyil. Mənim Instagram sayfasında baxın, nə yazmışam, nə paylaşmışam. Neyse, mən dedim ki, müharibəliyini 45-ci gündən sonra mən hərəli şəkildə azaldacaq, müharibə diyandıracaq, köz halına salacaq, sonra təzədən qızışacaq. Ukraynadan, başqa bir bölgələrdən bilirsiniz ki, ruslar öz tayfaları qaytardı dala geriyə və bütün Ukraynada olan savaşın tempini azaltdı. Bəlkə səhv deyirəm, politik izleyenler bunu bilirlər. Və yüksək səviyyədə savaş az səviyyə savaşa dönüşüb olaraq davam edir. Savaş gedir. Amma Ukraynanın Kiyevi, başqa bölgələri hər yeri vururdu. Tanklar qeyrə qaydaraq hal-hazırda bir dənə Donbas Xarkov üzərində savaş davam edir. Bu, yəni ki, o gərgin savaşı azaltdı, yəni köz halına saldı. Savaş qutaracaq. Dedik sözləri bir-bir qulaq asa, o mənə paxıl olub bəzi o şəratanlar və düzgün anlamayanlar başa düşəcək. Nə demək istəmişəm? Savaş, mən başlayan günündən demişəm ki, savaş qutaran deyil, davam edəcək, mərhələli-mərhələli şəkildə dedim davam edəcək və bugünkü gündə biz görürük ki, davam edir. Kimlərsə 24 gün, hansısa türklərin politologları, açın bir ay bundan əvvəl, bir ay, ay, təzə savaş açanda baxın. Bir kəs belə uzun savaş gedəcəyini deyən adamı tap mənə göstər. Savaş təzə-təzə başlayanda. Amma mənim təzə-təzə savaş başlayandan da belə əvvəl savaşın başlayacağını, bu savaş 3-cü dünya savaşa dönəcəyini demiş Nadim Əlixanov. Hər zaman eyni şeyi təkrar edir. Bugün TikTok'a, Instagram'a öz işinə baş qoşan adamlar siyasətdən, politikadan xəbəri olmayan mənim dedikləri anlamaz. Kimlərsə gedirlər axşam qalyan çəkirlər, nərd oynayır, domino oynayır və sonra axşam telefondan kinoya baxır kimlərsə. Kimlərsə klublarda öz kefini çəkir, kimsə hansısa bir çörək zavodunda, orada, burada, neysə də, hər kəsin bir işi var çörək qazanması üçün. Onların çoxu politikanı təhlil eləmirlər. Təhlil eləmirlər. Və o yüzdən çox adam kur təbii baxır bu işlərə. Burada biraz işləyir deyə, kimsə gedib bir çayxanada bir kalyan xurulluyur deyə, kimsə gedib o kalyan xurulluyanın yanında oturur oradan 5-10 manat qazanır deyə, mənim sözlərimə inanan, yəni işidən hər kəs onun məni başa düşməz, yəni məni anlamaz. Hansısa politologlarda olan vəziyyətə uyğun olaraq rəy verir. O gün bir hörmətli bir politologla mən efirə çıxmışdım. Dedi, Nadim bəy, biz ekstrasens deyilik, dedi, o şeyləri deyim. Biz deyir, durumuna uyğun olaraq rəy veririk. Mən aşağıda söyləm ki, bu adam baş verən şeyləri təhlil edir. Amma baş verəcək şeyləri başa əvvəlcədən deməz, ya da sonra necə tam qutaracağını tamam olaraq deyə bilmir. Mən də başa düşdüm ki, politologiya başqa bir şeydir. Ha, belə o politologlar, politologla məşğul olan insanlar da məni başa düşməlidir ki, bu politologiya deyil, bu ekstrasensorikadır. Bunun içində politologiya da var, psixologiya da var, fiziologiya da var və matematika da var, çox şeylər var. Hər şeydən bizim ekstrasensorikada var. Sırf bir his deyəndə bir çoxları deyir ki, Allahın işinə qarışma, filan eləmə və bizi qınıyırlar. Biz özümüz ekstrasens, o zamanında ekstrasensik ki, həm elmi cəhətdən, həm hisslərinlə təhlillər eləyib düzgün şeyi ortalığa çıxardırıq. His olmayan adam ekstrasens ola bilməz. Amma his olaraq
O birisi təhlillər, politikadan, psixologadan başa aça bilməyənlər də ekstrasens ola bilməz. O gün Fantomas mənim barədə çıxıb qırmızı verilişində danışıb ki, bir o diplomu mənə göstərsin, hardasa çıxartsın, psixologluq. Yapışıb adam psixologluğundan. Mən sizə diplom təbii ki göstərəcəm, Fantomas. İnşallah mən o qırmızı verilişi mən təzədən yaxın müddətdə çıxacam və orada da sənin cavabını orada verəcəm ətraflı. Qaldı ki, sən ekstrasens kimi çıxıb insanlara rəy verirsən, ekstrasens kimi analiz verirsən. Ekstrasensin psixologiyanın diplomuna nə dəxili var? Ay, savadsız. Sən psixoloq kimi çıxıb, psixoloq kimi danışırsan, hə, sən psixoloq ola bilərsən. Mən sənin psixologluğuna və ya nəyəsə şübhən etmirəm. Qaldı ki, mənim psixologum olmağına, olmamağına, mənim diplomuna ekstrasensorikaya nə dəxili var? Sən axı ekstrasens kimi verilişlərdə katılmışsın, yalandan verilişlərdə özünü reklam elətdirirdin. Hamı da bütün ekstrasenslər o verilişdə, o bitvə ekstrasenslə özünü reklam edirdi, bomba kimi göstərirdilər ki, ay bunlar belədir, filandı. Arxasında özünün videosunu qoyub deyirdi ki, ay bu belə gedir, özünün barədə danışır. Yəni, qəşən reklamı tutmuşdun özünə, bir key savadsızlar inanmışdı sizin bu verilişin reklamlarına. İndi sən bir proqnozu düzləyə bilmirsən, it durub mənə sataşırsan ki, mən deyir cahildir, o da diplom. Mənim diplomu mən ora göstərib ortalığa çıxarsam hər şeyi belə göstərsəm, onda sən nə danışacaqsan, nə deyəcəksən? Bilirəm, məni izləyirsən, mənim videolarım səni atır, güya o kimdir ki, mən izləyirəm, öz səviyyədə görmürsən, sənin səviyyən nədir ki? Yalancısan da sən. Mənə sataşırsan, məni öz kanalında, hansısa Instagramda paylaşırsan, 24-cü gün deyir, qılınc raket, raket ala, kime gəlirsən sən, kime fırladırsan söhbəti? Yaponiyanın şeyi gündə bir raket düzəldib, bıraxır göyə. Ay, qılınc raket tarixdə birinci dəfə açdı, ay, nə bilim, qılınc belə çıxdı. Sən savaş qutaracağını dedin 24-cü gündə, sən ən pis halda 30 günə qədər gedəcəyini dedin. Sənə inananlar sənin taylarıdır, mənə də inananlar mənim inanan taylarımdır. Sən niyə cırlayırsan ki, orada məni pisliyirsən? Hər kəsin öz ruzusu, öz gücü, öz dünya görüşü var. Sənin dünya görüşü, diplom belə getdi, diplom ələ getdi. Sən kimsən ya mənim barədə atırıq, orada danışırsan, filan edirsən? Sən bir verilişin qalibi olaraq reyting qazandın, hər kəsin sənə inanırdı. Mən də belə düşünürdüm ki, oradan da bu güz. Amma mən görəndə ki, koronavirus 3 aya bitəcək dedi, getdi. 3 aya bir son dərəcəyə düşdü. Abala, son dərəcəyə başa düşməklə koronanın qutarmaq fərqli şeylərdir. Açacam həmən o sənə videonun həmən dəqiqələri, yığacam birləyətə nə qədər yalandanış, soxacam sənə gözlüzə. Bəsdir məndən sataşdığınız, mənə orada-burada verilişlərdə söz attığınız. Mən sənə söz atmamışam heç bir yerdə. Sən atırsan mənə söz. Get özünün işini gör. Məndən işin olmasın. Sən məni səviyyədə görə danışırsan, sənin səviyyən nədir ki? Nədir də sənin səviyyən? Yəni, məndən yaxşı mı proqnoz verirsən? Ver görüm proqnoz, mən sənə deyirəm. Hər kəsə, hər bir ekstrasensə deyirəm. Mən maya qədər dedim ki, dünya çalxalanacaq. Demədim, dünya söküləcək, dağılacaq. Onu deyəndə ya Ukrayna savaşı var idi, ya hal-hazırda Pakistanda o mitingləri var idi, ya İsveçrədə Quran kəlim yandırıb bilirsiniz ki, hal-hazırda mitinglər var və o bizim rayonlarda yağışlar filanlar qalxmışdı. Yox idi bu şeylər. Bəli, təkrar edirəm. Hər kəs yayın relaksına başını TikTokda, Instagramda qarışıb o restoranda, bu restoranda gəzən, parklarda uşaqlar gəzdirən, orada-burada işləyən adamlar məni anlamaz. Mənim iki kəlməni burada işitib, mənim kəlmələrə görə kimlərsə rəy yazır. Öz başına görə, öz dünya görüşünə görə mənə rəy yazırlar. Mənim qədər siyasəti izləyirsinizmi siz heç olmasa rəy yazırlar. Allahın içində qarışmıram. Mən Allahın içində qarışmıram. Allah mənə yaradıb. Anlamırsınız siz? Allah mənə yaradıb. Allahdır Putin, Biden, bunu 100 dəfə deyirəm. Niyə bu qədər savaşdan, füzələrdən vurub
Mələklər, körpələr ölür, evlər dağılır. Ukraynada, hər yerdə, yəni savaşlarda. Niyə Allah onların cəzasını onlara eləyənlərə vermirlər? Hansısa bir Putin'dən, indi təbii ki bizim üçün hansısa deyəndə biraz pis çıxır, o Putin-Putin'dir də. Yəni, hansısa o mənada, hansısa bir Putin, Biden, dünyada liderlərinin verdiyi qərarları savaşlarına görə mələkləri ölürsə, onu Allah onun qabağını almırsa, o savaş yaradanların cəzasını Allah vermirsə, yəni bu Allahın işinə qarışma demək nə qədər düzgündür? Və bu düz sözləri deyənlərə Allahın işinə qarışma deyirsiniz. Siz oturmuşsunuz Azərbaycanda bir çoxları. Sakit bir bölgədə. Siz dünyanın bir çox bölgələrində nələr baş verdiyini bilmirsiniz. Siz Rusiyada olan çöküntü belə bilmirsiniz. Hal-hazırda vəziyyəti nə qədər gərgin olduğunu. Siz düşünürsünüz ki, belə sakitçilik burada oturmaqla belə oralarda o savaş getməklə bu yayılmayacaq. Rusiya deyirəm ağzından, dünyanın ən hüquman olan bir ölkə savaşır. Rusiya savaşsın, savaşda olsun. Oradan Amerika, NATO, başqa ölkələr onun üstünə geçsin. Rusiya Ukraynaya udursun, otursun diz üstünə. Siz bunu mu gözləyirsiniz, bunu mu düşünürsünüz? Olmayacaq hər şey. Mən Rusiyanın tərəfdarı deyiləm, mən Ukraynanın tərəfdarıyam. Mən sivil xalqların tərəfdarıyam. Amma mən düzgün analiz edirəm. Əgər Rusiya uduzmayacaqsa, Ukraynada dirəşərək, Avropa, NATO-larda dirəşirsə, bu 3-cü dünya savaşı qaçılmamaq mümkünatı yoxdur. Ən yaxşı halında, yenə də deyim, mərhələli mərhələcək. Savaşlar biraz azalaraq, başqa bölgələrdə də gərginliklər yaradaraq, bu belə gedəcək. Amma bu dünyanın balov deyil. Bu mənim şəxsi fikirlərimdir. Mənim dediklərimi kimlərsə öz ayağına yazmasın. Amma bölgələr vaxt aşarı olaraq bu müharibəyə qarşılacaq. Hələ ki bu yetişir, yetişdirir, su verib yetişdirən bir ağac kimi bu müharibəni yetişdirir. Ay sakit dur, ay oradan Cənab Erdoğan bəy qarışır, ay nə bilim hansısa prezidentlər qarışır bu Rusiya məsələsinə. Yalandan verdiyi qərarlar təkrar edirəm. Sakit oldurması üçün, sakitləşdirməsi üçün bir yönündə oyun oynayır. Biraz sakitləşən kimi aparır. Nətər ki, hal-hazırda sakitləşən bir insanlara sanki adi gəlir bu savaş. Təzə başlayanda hamısı qorxu içində idi. Və bu savaş insanlara adi gəldiyi bir zamanında birdən-birə alovlandırır və gərginləşdirir. Yəni, mən ona görə sivil insanlara həmişə demişəm ki, ay sivil insanlar, ay dünya idarə edən insanlar, bunların dərdləri torpaqlar, nə bilim, pul, qaz, neft deyil. Bu dünya idarə edənlər bir yerdəndir, dünya idarə edənlər bu mənim şəxsi fikirlərimdir. Bunlar da Putin olsun, Biden, hər kimi olursa olsun, onlara nə desə onlar eləməlidir. Çünki eləməsə, başqalı gətizdirib, otuzdurub elətdirəcəklər. O da təbii ki, yaxşı yaşamandan ötürü yuxarıdakına qulaq asıb dediyim oyunu oynamalıdır. Biz bu oyunu başa düşsə, millət dünya ayağa qalsa o oyun oynaya bilməyəcəklər. Ona görə də bu cür şərtlər altında başı qataraq, yavaş-yavaş, ay dur, ay nə bilim nə, ay biraz gördü ki, millət üçün başa düşür, biraz yavaş-yavaş, milləti başa düşə bilmədiyi qaydasında bir savaşa aparır. Biz neyini edəsə, demirsiniz, Allahın işinə qarışma. Yalvarın, dualar oxuyun. Bu əziz bayram günündə kömək eləsin. Gidib bəzi qulublarda 1000 dənə oyunlardan çıxmayın. 1000 dənə şey eləməyin. Onu da qoyar kənara. İnanan şəxslər, tofi, elə deyək. Amma inanmayan şəxslər gözü ilə, qulağı ilə, dili var, ağızı var sizin ya. Siz mənim kimi düz-düz düzən yeysət adı, çamur ataraq, mən Allah işinə qarışıram. Mən varamsa Allah məni yaradıb da. Allah gözü görünməyən bir gücdür, varlıqdır. Mənə də bunu danışdıran, hissələtdirən Allahdır. Siz hansısa bir kitablarda yazdığı sözlərə görə öngörüb Allah izin olmadan mümkünatı yoxdur. Bunu inanın. Sadəcə dünya idarə edənlər bəzi kitablarda, bəzi hansısa duaların, hansısa yerlərdə belə yazıb deyə periodları bizi səhv salaraq, bizi sadəcə olaraq gözə görmədiyi
bir kəlmələrin, üzr istəyirəm bu ifadələrə görə, bir cahil insanların bizi səhv salan inamların dalınca qaçırdıraraq bu kimi sözləri, bu kimi düzgünlüyü boş bıraxdırırlar və bu kimi Allahın verdiyi gözəl hissləri olan insanları şeytan və nə bilim, cinlə məşğul, cinlərlə danışan kimi qələmə verirsiniz. Onda belə çıxır ki, dünyada savaş yaradan liderləri atdığı bombaların altında sivil insanlar öz gözləri ilə başını aşağı salaraq ölümə doğru getməlidir və bunu da adı qoyaq ki, bunu Allah yaradıb, Allahın, bunu deyən adamın da bu kimi şeyləri sizlər üçün Allahın işinə qarışmış kimi çıxardın, qoyun ortalığa. Yəni, hansısa kitablarında dediyi sözlər də sizə bunu deyirlər ki, Qur'an-ı Kerimdə və ya hansısa bir kitablarda deyiblər ki, baxmaq, baxıcılıq eləmək, cadu eləmək şeytan əmridir. Bəli, düz deyiblər. Qurban olduğu o kitaba, o Allah tərəfindən göndərilib, amma orada düzgün söz deyəni, düz deyəni, düzgün söz, düzgün analiz, düzgün təhlil eləyən, azından da olsa düzgün hisslər olan insanı şeytan adlandırmayıb. Mən baxıcılıq eləyirəm, filan eləyirəm, ələ belə baxıcılıqlar, hisslərlə danışıb təhlil eləmək, energetik başqa şeydir. Energetik başqa şeydir. Gedib kiminsə evini yıxmaq, kiməsə şər atmaq, kiminsə evində yalandan cadıları var deyə çıxartaraq pul almaq, yönləndirmək, ailələri dağıtmaq. Bəli, bunlar günahdır, olmaz deyə düşünürəm. O, bəzi period eləyənlər, gözəl kitabımızın bəzi hissələri, dünya idarə edənin əl altılarıdır ki, çünki bizim kimi insanlar çoxalsa düzgünü deyən, düzgünü deyən, şarlatan, yalan deyən yox. O halda kimlərinsə dünya üzərində hansısa şeylərə inandıraraq öz dalına aparıb bizi ölümlərə aparması çətin olacaq. Bu qədər bəsdir. Dərdik, hələlik. Bu yaxın vaxtlarda 3-cü dünya müharibəyə başlanacaq olan başqa bir bölgələrdə biz görəcəyik. Çünki hər kəs TikTokda qızların görürəm, gündən günə çoxalır Instagramda, ancaq öz figuraları sirkələyərək onu reklamla məşğuldur. Giz-giz televiziya şovları ilə güya bunlar nəyəsə axtarır, nəyəsə tapır, nəyəsə sosial proqramları həll edir, boş-boş şeylərlə məşğuldur. Nənələr də oturub bütün gün gözü ağlayırlar ki, filan, hamısı şovdur, boş şeydir, inanın valla. Bir də ki, başı işə qarışan adamlar. Hər kəs siyasət izləyə bilmir. Başına daş düşəndə biz başa düşürük ki, aha, daş düşdü, ağrıyır. O düşənə qədər, yox, söhbət dünyada olan bütün insanlardan gedir. Məni pisləyənlərdən, təhqir eləyərdən, düzgün analiz eləməyənlərdən gedir. Nə qədər dediyi şeyləri düz çıxdı və bunlar oldu, gördü gözündən. Söz tapa bilməyənlər yaşar atır mənim. Proqnozuma uğurladı, hansısa petokun proqnozunda qalmışam mən. Cücənin dünənki yaradır. Yoxsa hansı bir keçər fantamasın mı? Aç baxında tarixlərə kim nə bax nə deyir. Yoxsa verdiyi proqnozlar düz çıxdığı təqdirdə dediməyi söz tapa bilməyən bəzi insanlar Allahın işinə qarışma. Mən qurban olma Allaha da, onun göndəriyi Qurana da, o dinlən məşğul olan hər bir kəsə. Amma onun üzərində oyun quraraq insanları səhv yönlərə yönləndirənlərə yox. Allah bir kəlmə deyib. Mən onu çox şey qoyar, bir şey deyib. Mənim deyir, yaratdığı kitabında yazdığı insanların dini qanunlarından bir neçəsini deyim. Dində nə deyib? Mənim yaratdığı mən də alaram. Ha, hansısa yolu ilə, kiminsə əli ilə alaram deyənlərə deyirəm ki, Allahın yaratdığını hansısa bir kimlərinsə əli ilə alıb öldürürsə, alırsa onu deyənlərə. Allah mənə onda niyə bu hissləri verməsin ki, bunları da sizə desin. Allah kimisə əliyinlər, kimisə alırsa canını. Allah bizim kimi insanlardan əliyinləndə sizə yaxşılıq və düzgünlük deyə bilərlər də. Eyni şey deyilmi?
Mənim əsəbləşməyin səbəbi odur ki, siz cahillərin bir çoxları, mənə taxıl olanların bir çoxları mənə qarşı gic-gic danışır. Mən bir çox şeyləri bugün baxıram, analiz edirəm, təhlil edirəm, görəm, bilirsiniz nə var əzizlərim? İnsanlar özü özünüzü qorumasa, bizi ya Allah, ya şeytan, ya da bir güc qoruyan deyil. Biden'dən Putin, Zelenski, bugün savaş yaradanlar, onlar Allah deyil. Allah onların əleyhindən də bizim canımızı almağa qoymurlar. Bir bunu başa düş. Qabaqdan gələn Türkiyə üçün, dünya üçün, region üçün, habelə bu yaxın zamanında Ukraynada çoxlu dərəcədə alovlanacaq olan büyük savaşların qabağını alsın ya Allah. Ya Allah. Bu Ramazan bayramında deyirəm. Mənim gördüyü hisslədiklər siz də görsəydiniz, onda siz deyərdiniz ki, abim nə danışır. Biraz yay gəlib, istilik dəyirdi, bir balaca orada burada oturursunuz, parklarda hava dəyirdi, ora bura rahatlıq alırsınız deyə dünyada baş verən proseslərdən xəbərimiz yoxdur. Allah bəli, may ayına qədər, ona qədər baş verəcək gərgin olaylar bir çoxu oldu demişdi. Bir çoxları da oktyabra, sentyabra qədər staf götürəcək. Allah onlardan qorusun. Amma bu yaxınlarda Ukraynada baş verəcək daha büyük raketlərin vurulması, iləməsi Ukrayna cəmaatına deyirəm. Bizimkiləri deyirəm orada olan, bizim qardaşlarımda türklərinə deyirəm. Savaş böyüyəcək, savaş genişlənəcək. O yüzden orada olan sivillərə, qadınlara, öz torpağından ötürü döyüşən cavan kişiləri qoyaqın. Ölkəni Ukraynadan gedir söhbət, tərk etmək lazımdır. Çünki bu dayanan bir savaş deyil. Dayansa da başqa bölgələr qarışacaq. Bu artıq dünya savaşının başlandığı nöqtəsidir, ora bu yayılacaq. Bu mən deyirəm, görəcəksiniz. Hələlik, sağ olun.